Çində işgüzar səfərdə olan İqtisadiyyat Naziri Mikhail Cabbarov Azərbaycan Ticaret Evinin açılış mərasimində iştirak edib. Bu barədə Nazir X sosial şəbəkə hesabında məlumat verib. Bugün Çində növbəti, Pekin şəhərində isə ilk Azərbaycan Ticaret Evinin açılışı olub. Ticaret Evinin fəaliyyəti Azərbaycan və Çin arasında iqtisadi əlaqələrin şaxələndirilməsinə və ticaret dövriyyəsinin artırılmasına töhfələr verəcək, deyə Nazir bildirib.